Baxınız, xeyir, Realın Avropa Bürosu Brüsseldən xəbər verir. Dünən xəbər vermişdik, Azərbaycan Respublikasının prezidenti Brüsseldəki səfəri çərçivəsində bir çox önəmli görüşlər keçirdi və o görüşlərdən o görüşləri şərh etmək üçün mən indi Fransada yaşayan Azərbaycanlı politoloqla dünənki görüşləri Azərbaycan Respublikasının prezidentinin görüşlərini şərh edəcəyik. İndi mənim yanımda Zaur Sadıqbəyli var. Buyurun Zaur müəllim. Hoş gördük sizi, hoş gelmişsiniz Brüsel'e. Salam. Salam. Dünən siz özünüz de gördünüz ki, Azərbaycan Respublikasının prezidentinin hem NATO'da hem de Avropa Şurasında görüşleri oldu. Charles Michel ile görüştü, NATO'nun baş katibiyle görüştü. Siz de izlediniz görüşleri ve şerhiniz maraqlı olardı. Ne diyebilirsiniz dünənki prezidentimizin, ölkə başçımızın görüşleriyle bağlı? Dünənki görüşdə mənim üçün Azərbaycanın dünyada, Avropada, NATO'nun və Avropa İttifaqının yanında nüfuzunu göstərir, yəni nüfuzunun artmasını göstərir. Çox konstruktiv görüşlər keçirildi. Düzdür, NATO'nun görüşündən sonra mətbuat konferansı oldu, orada sual-cavab verildi və biz çox şey oradan bildik. Məsəl üçün, biz bildik ki, NATO'nun mövqeyi nədədir, NATO'nun Azərbaycan ərazi bütövlüyünün tanınması, NATO'nun konstruktiv Azərbaycan onun deməli, stratejik müttəfiqi olmağını deməli, dərk eləməsi və Azərbaycanı dəstəkləməsi və hər cür Azərbaycanı kömək etməsi çox bizim üçün vacibdir. İkinci məsələ biz başa düşdük ki, bilirsiniz, son günlər biz fikir veririk ki, qarşı tərəf, yəni Ermənistan hökumətinin kommunikasiyasında problemlər var. Yəni bəyanatlar, rəsmi bəyanatlar bircə verilir, Twitterda başqa şeylər yazılır. Yəqin ki, hamımız gördünüz ki, Zəngəzur dəhlizlə bağlı belə bir neçə tweet yayılmışdı və ona dövlət başçımız deməli, sərt cavab verdi ki, və ondan sonra da həm NATO, həm də Avropa İttifaqı biz görürük bugünkü bəyanatda ki, qarşılıqlı prinsipin deməli, nəzərə tutaraq eyni səviyyədə deməli, gömrük məsələsi həll olunacaq. Və deməli, Avropa İttifaqının görüşündən baxmayaraq ki, mətbuat konferansı olmadı, amma Charles Michel'in demə açıqlamasından, rəsmi kommunikasiyasından biz gördük ki, Ermənistan çox şeyə razı olub, dəmir yolunun açılmasına razı olub, delimitasiya demarkasiyasına faktiki olaraq razı olub. Yəni, deməli, mənim üçün də elə, çox belə bir ciddi problem qalmayıb. Yəni, kommunikasiya ola bilər ki, o tweetlər diaspora üçün yazılır ya da Ermənistanda olan ermənilər üçün yazılır. Amma yenə də, deməli, yəni, danışıqlar prosesi üçün demək olmaz ki, yaxşı şeydir, ziyandır. Yəni, yəqin ki, Ermənistan başnaziri gələ fikirləşsin, o Twitterları kim yazır, özü yazır, ya da başqa adam onun yerinə yazır. Çünki elə olmaz, yəni, rəsmi bəyanat belədir ki, Ermənistan praktiki olaraq hər şeylə razıdır. Onda, əgər hər şeylə razıdır, biz çox, deməli, güman ki, çox yaxın vaxtlarda sülh münaqişəsini imzalayacaq, yəni sülh deməli nə deyirlər? Sülh sazişini imzalayacaq və bütün məsələyə qutaracaq. Əgər başqa məsələlər qalırsa, indi son yəni bəyanata görə yeganə məsələ qalıb maşın yolu. İndi maşın yolu da haradasa həll olunacaq, yəni ki, danışıqlar gedir və o layihə də keçiriləcək və danışıqlar apılacaq. Amma məncə bugün elə böyük, yəni çox uğurlu Azərbaycan üçün çox uğurlu bir görüşdür və qarşı tərəf indi qarşı tərəfin arqumentləri qalmadı. Yeganə arqumentlər indi belə deyək ki, o erməni diasporanın belə toksik fəaliyyətidir. Bütün Avropa ölkələrində, televiziyada hər yerdə səsləndirdiyi, yəni belə Azərbaycanı qaralama üçün hansısa məlumatlardır. Amma məncə bilirsiniz, mən bir məqam gətirmək istəyirəm. O günü harasa Fransa televiziyada LSI kanalında indi bir erməni pərəz çıxış eləyib və başlayıb deyib ki, bilirsiniz, nə bilim, soyqırımdır, ksenofobiyadır, Azərbaycan filan beş məkan. Amma heç kim yəni, ondan soruşmur ki, yəni necə olur ki, yəni yenə də müsəlman ölkəsidir, necə olur ki, müsəlman ölkəsi ola Azərbaycan NATO ilə 2002-ci ildən bugünə bəri o qədər deməli, qarşılıqlı əməkdaşlıq eləyib, bütün belə, böhran zonalarında iştirak eləyib və ən sonuncu Afqanistanda da iştirak eləyib və onun üçün bilirsiniz ki, NATO-nun baş katibi Azərbaycana və Azərbaycan prezidentinə minnətdarlığını bildirib. Çünki Kabildə olan vəziyyət çox mürəkkəb idi və oradan
o deməli adamları, mülki adamları çıxartmaq lazımdır, həm də qorumaq lazımdır. Ona görə də o sualları yəqin ki Avropada da fikirləşmək lazımdır. Bax bu deməli erməni pərəst səslərini susturmaq üçün ona həqiqətə demək lazımdır ki, ki Azərbaycan baxmayaraq ki müsəlman deməli belə tradisiyalı ölkədir, amma yenə də dünyəvi ölkədir və Avropa ilə, NATO ilə bütün dövlət beynəlxalq qurumlarında aktiv deməli kooperasiya eləyir və bundan sonra da əməkdaşlığı davam etməyə hazırdır. Yadınızdadırsa müharibə dövründə də elə Ermənistanın prezidenti NATO-dan mədəd ummağa gəlmişdi, xatırlayırsınız və orada da ona əslində gözlədiyi cavabı verməmişdilər. Yəni burdan da biz görürük ki, NATO ilə Azərbaycanın əməkdaşlığı və müttəfiq ölkə kimi Azərbaycan NATO-ya maraqlıdır və dünənki görüşlərdən də bunun bir daha şahidi olduq. İmumi sizin rəyinizcə maraqlı olardı və son olaraq məsələn bu gün də Şərq tərəfdaşlıq sammiti birazdan başlayacaq. Burada orada da bizim dövlət başçımız iştirak edəcək. Ümumilikdə nə gözləyirsiniz bu dəfəki səfərdən? Sizcə, təbii ki, biz görürük, izləyirik, amma sizin fikriniz də mənim üçün maraqlı olardı. NATO-ya mən bir məqamda gətirim. Çox maraqlı idi, bilirsiniz. Biz bilirik ki, NATO-nun deməli bu samitdə yox, o bir gələn bir samitdə Ermənistan bir paraqraf, yəni sənəd, yekun sənəddə keçirmək istirdi Erməni-Azərbaycan münaqişəsinə dair. O deməli paraqraf orada saxlanılmalı, çağrıldı. Bu da Ermənistan diplomatiyasının məğlubiyyəti deməkdir. Bu birinci. İndi Avropa ittifaqının maraqlarına gəldikcə isə yenə deyirəm Şarl Mişelin mətbuat üçün kommunikasiyası çox maraqlıdır. Çünki orada bir neçə məqamlara toxunur. Avropa İttifaqının daha aktiv olmasını söz verilir. Yəni həm tikinti işlərində, həm mina təmizləmək işlərində, həm də hansısa ekspertiza işlərində. Halbuki hətta baxın Avropa İttifaqı deyib ki, ekspertlər deməli ekspertlərin köməyi ilə hazırdır kömək etmək, çünki delimitasiya demarkasiya üçün ekspertlərinin verilməsi indi baxmayaraq ki artıq Rusiya Federasiyası bu prosesin içindədir, amma yenə də də Avropa İttifaqının belə bir təşəbbüsü çox xoşdur. İndi nə qədər kömək olsa da o qədər də yaxşıdır. Eyni zamanda Azərbaycan üçün Azərbaycan marağı ondadır ki, məncə bu gün Avropa İttifaqına bizdəki Avropa İttifaqı Ermənistan üstünə təziyi çoxdur. Çünki Avropa İttifaqı əgər Ermənistana 2 milyard yarım deməli kömək eləyirsə, yəni həmin köməklə Ermənistana hansısa deməli dəyişikliklər, ciddi dəyişiklikləri yerinə yetirmək lazımdır. Mən bircə misalı gətirim. Bilirsiniz ki, Beynəlxalq Məhkəmə təxirə salınmaz deməli qərarı verib və təxirə salınmaz Ermənistana dair deməli yetkinliklə verilən qərarda deyilib ki, Ermənistan bəzi hərbi qrupaları, POMA-VOMA kimi, deməli, nifrət qrupaları onu gələ buraxsın. Baxmayaraq ki, POMA-VOMA yazılmayıb eksplisit kimi onları, amma yenə də yazılıb bütün hər hansı bir qrup Ermənistan ərazisində fəaliyyət göstərir, gələ buraxılsın. Və yenə də indi biz bugünkü vəziyyətə gəlsə, əgər Ermənistan, yəni indi Ermənistan dövlətindən gedir, əgər Ermənistan bunu etməsə, onda deməli Avropa İttifaqı Ermənistana gəli təzyiq göstərsin. Yəqin ki, o deməli kömək birbaşa verilməyəcək, tranş-tranş veriləcək və hansısa məmətdə Ermənistan o denir deyilə oyun olunamasa, onda Avropa İttifaqının gücü olar, təzyiq olar Ermənistan bunu eləsin. Bir məqamda gətirmək istəyirəm. Erməni pərəs siyasətçilərin Fransada və hansısa ölkədə və erməni pərəslərin belə argumentlərini aşırtmaq üçün. Bilirsiniz, indi hamı deyir ki, Ermənistan demokratiyadır, parlament respublikası olsun. Yaxşı, gəlin görək, əgər Ermənistan parlament respublikasıdır, parlament respublikasının deməli qanunu işləməsi mexanizmi belədir. Əgər erməni xalqı səs vermədə deməli hansısa hökuməti seçibsə, indi Paşinyan deyir də, baxmayaraq ki, müharibədən sonra təzədən o hökuməti seçib, o hökumətə missiya verib, yəni mandat verib. O mandat da nədən ibarətdir? Yəqin ki, o mandat ondan ibarətdir ki, təzə müharibə olsun, təzə itkilər olsun. Çünki əgər o olsaydı, Paşinyanın dövləti, yəni o deməli partiyası qalib gəlməzdi. Başqa bir qüvvə seçilərdi, hansı ki, revanşist və filan deməli qüvvə olardı. Halbuki Ermənistan xalqı özü Ermənistan, yəni nə diaspora, nə o erməni pərəstlər siyasətçilər, erməni xalqı deməli demokratik yolla
bu dövləti təzdən deməli seçib parlament respublikasına. Ona görə də Ermənistan xalqının Paşinyana, Paşinyan dövlətinə verilən mandat aydındır. O mandat sülhə nail olmaq, problemləri həll etmək və yenə də təzə müharibəyə gətirib vermək. Ona görə də bütün bu söhbətlər hansısa deməli sülhə qarşı ya da diasporanın belə toksik fəaliyyəti onlar pislənməlidir və yenə də deyirəm Ermənistan bu gün indi hansısa çox öz tarixində çox vacib bir məqama çatıb. Çünki gələr bu şansdan istifadə, fürsətdən istifadə edir. Çünki Azərbaycan Ermənistanı bugün əlini verir, kömək eləmək istəyir. Həm də Türkiyə deməli, kommunikasiyonu açmaq üçün və yenə də. Ona görə də bu ksenofob qüvvələrini susturmaq, deməli, təşkilatları buraxmaq Ermənistan üçün və Ermənistan dövləti üçün, yəni bugün üçün, sülh üçün daha da yaxşı olar. Nəinki yenə də bu vəziyyət qalsın, bilmirsən kim tweet yazır, bilmirsən kim əmir verir ki, səhrətdə yenə insanlar ölür, bilmirsən kim səhrədi keçir, təzə mina bastırır. Yəni bu, bütün bu deməli, bəd əməllər gələ qıtarsın. Əgər əks halda Ermənistan sanksiyalara məqlub olacaq, yəni Avropa tərəfindən də, Beynəlxalq Məhkəməsinin tərəfindən də. Çünki yenə də xatırlayıram ki, Beynəlxalq Məhkəməsinin ikinci qərarı Ermənistana dair, baxmayaraq ki, hər iki ölkəsinə deməli, bu qərar aiddir, yazılıb ki, hər iki tərəf heç bir aksiya ilə bugünkü vəziyyəti daha da ağırlaşdırmaq Əlbuki, təzə minanın partlanması o günü Daşaltıda və Azərbaycan mülki əhalisinin iki nəfərinin həlak olması bu qərara ziddir. Ona görə də bundan Ermənistan dövləti ciddi qərarlar çıxartmalıdır, ciddi nəticə çıxartmalıdır və təyin olunan qərarlar verməlidir ki, bu aksiyalar, bu insidentlər kəsilsin, Şarl Mişal da onu dedi, bütün bu insidentlər gələ kəsilsin, çünki bu sülhə ziyandır. Yəni, görək, indi optimist olaq, nəyin üçün Azərbaycan üçün çox uğurlu samitdir və Azərbaycan, yenə deyirəm, dünyada, Avropada və dünya miqyasında nüfuzunun artmasını məncə göstərir. Təşəkkür edirəm, Zaur müəllim. Minnətdaram şərhiniz üçün təşəkkür edirəm sizə. Reala baxmağa davam edin, çünki bugün burada baş verənləri sizə vaxtdaşırı olaraq çatdırmağa davam edəcəyik. Maraqlı hadisələr olacaq, gözünüz realda olsun.